Mənim Everestdən öncəki həyatım da çox maraqlı idi. İndi də çox maraqlı olaraq davam edir. Hansı ana, ata, həyat yoldaşı, övlad istəyər ki, anası, yoldaşı, övladı riskli yerə getsin. Dünyanın o nöqtəsində sən Vəfa Musayeva deyilsən. Sən sadəcə olaraq Azərbaycanlısan. Dağlar ordadır. Dağlar üfüqdədir, dağlar görünür. Hansı dağ məni çağırsa, mən sevə-sevə onun görüşünə gedəcəm. 3 sözlə vəfa, vəfalı, yenilikçi və cəsarətli. Xoş gördük əziz izləyicilər. Könül sən verişi efirdədir. Aparıcı mənəm, Nuray. 15-26 yaş aralığındasınızsa könüllü olmaq üçün müraciət edə bilərsiniz. Müraciətə həm sosial media platformalarımızla, həm də portal asanvolunteers.az saytımızdan edə bilərsiniz. Layihə və ideyalarınızla bağlı təkliflərinizi info@asanvolunteers.az ünvanına göndərə bilərsiniz. Verişin məqsədi gənclərə motivasiya vermək və maraqlı qonaqlarımızla faydalı olmaqdır. Bugünkü qonağımız isə hamının fəxr etdiyi, tanıdığı xanım Vəfa Musayevadır. Xoş gəlmisiniz xanım. Xoş gördük. Necəsiz? Mən çox yaxşıyam. Siz necəsiz? Çox sağ olun, yaxşıyam. Sizi burada görmək mənim üçün böyük bir qürurdur və çox xoşdur mənim üçün. Təşəkkür edirəm. Çox sağ olun. Vəfa xanım, sizə bir neçə sualım var. Bildiyim qədərilə həm ana, həm ingilis dili müəllimisiniz və mənə çox maraqlı olan bu hissə sizin Everestdən öncəki həyatınız necə idi? Mənim Everestdən öncəki həyatım da çox maraqlı idi. İndi də çox maraqlı olaraq davam edir. Everestdən öncəki həyatım yenə də dağlarla əlaqəli idi. Dediyiniz kimi müəlliməm, öyrətməklə əlaqəli idi. Həyat koçuyam, insanlarla, görüşlərlə, tələbələrlə, şagirdlərlə, insanlarla əlaqəli idi. Yenə də daha sürətli, belə deyək, və daha mənalı şəkildə davam edir. Və bu gün könüllüsən verilişindəyəm. Könüllüsən mənim qəlbimə o qədər yaxın bir mövzudur ki, o qədər. Çünki bayaqlarda siz qeyd etdiniz ki, 15-26 yaş arası mən fikirləşdim ki, könüllü olmağın məyər yaşı varmı? Mən günü bu gündə, bu yaşımda da hələ könüllü proqramlara baxıram, necə faydalı ola bilərəm deyirdim. Anayam, övladlarımla, dağlara hazırlıqla, Azərbaycan dağlarına getməklə, bax belə templi bir həyat, Azərbaycanda baş verən bütün trail qaçışlar, marafonlar, aktiv şəkildə iştirak eləyirdim ki, həm də Everestə hazırlığım olsun. İndi də o tempdə yenə də davam edirəm. Verilişlərə bax belə dəvət alıram, insanlarla görüşürəm. Everest hekayələrini, Lhotse hekayələrini bax belə sizinlə bölüşürəm. Əslində bu qədər işin arasında həm analığa vaxt ayırmağınız, uşaqlarınıza vaxt ayırmağınız çox gözəldir. Növbəti sualım isə alpinizmə nə vaxtdan başladınız və Everestə çıxmaq qərarını necə aldınız? 2016-cı ildə dağlara getdim, Azərbaycan dağlarına getdim və ilk zirvəm Qızılqaya massivində yerləşən, hündürlüyü 3751 metr olan Heydər Əliyev zirvəsinə oldu. Mən sadəcə olaraq qarşıma çıxdı və mən düşündüm ki, ən azından bir dəfə dağa getməliyəm və baxmalıyam bu necə bir şeydir. O təcrübədən sonra düşünmüşdüm ki, mən bir daha getmərəm, çünki çox çətin idi, hava şəraiti və s. Həm də mənim avadanlığım, dağçı əşyalarım yox idi o zaman. Amma enəndən sonra başa düşdüm ki, dağ elə bir yerdir ki, mən onsuz qala bilməyəcəm və o gündən etibarən ta bu zamana qədər dağlara getməkdəyəm. Bax belə. Bəli, 15 may 2025-ci il adınızı tarixə yazdığınız gündür. Bəli, nəinki adımı, həm də Azərbaycan adını, bəli, tarixə yazdığım gündür və mənim üçün heç istəmərəm ki, Everestin kölgəsində qalsın. Dünyanın ən hündür 4-cü dağı olan Lhotse zirvəsini mayın 17-si Azərbaycan qadını olaraq, ilk Azərbaycan qadını olaraq Azərbaycan bayrağını da orada şərəflə dalğalandırmışam. Sizdən qürur duyuruq. Təşəkkür edirəm. Çox təşəkkür edirik sizə. Təşəkkür edirəm. Yeri gəlmişkən sizə bu məqamda xatırlatmaq istəyirdim. Ölkəyə qayıtmadan Asan TV-nin əməkdaşına müsahibə vermisiniz. Bəli, bəli. Müəllimə, bəli, Elşən Həmzəyeva. Bundan danışmanızı istəyərdim qısa olaraq bizə hisslərinizi. Bu an çox möhtəşəm andır. Demək, mən artıq dağ səfərindən geri qayıtdıq. Nepaldayam, Katmandudayam.
dağdan sonra düşünə bilirsiniz, otelə qayıdırıq, mehmanxanaya qayıdırıq. Əşyalarımı qoydum, qoyan kimi telefonu zaryadkaya qoydum və telefon açılanda sonsuz sayda dayanmadan zənglər, səslər, mesajlar və bu mesajları açanda gördüm ki, mən bunları çatdırmayacağam, fiziki olaraq da çatdırmayacağam və çox yorğunam. Amma o adların içində Elşən adını gördüm. Yeri gəlmişkən Elşən həm də mənim qardaşımın adıdır. O qədər doğma addır ki, mənim özümdən asılı olmadan mesajın üzərinə bastım və Elşəndən mənə mesaj gəldi ki, bəs Vəfa xanım, təbrik edirik, sizinlə qürur duyuruq və çox istəyirik ki, müsahibəni bizə verəsiniz. Və mən heç düşünmədən, digər təkliflərə baxmadan, Elşən doğma ad olduğu üçün birbaşa sizinlə, bəli, ilk müsahibəni sizə verdim. Həm də onu qeyd etmək istəyirəm ki, bundan əlavə Avropanın ən hündür zirvəsi Elbrus zirvəsinə qalxandan sonra mən bax bu məkana dəvət almışdım, Asan Radioya. O zaman mən Elşənlə ilk tanışlığım olmuşdu və sanki burada bir doğmalıq var idi. Bax belə alındı. Mənim üçün də çox gözəl bir hekayədir. Hətta xatırlayanda belə üzümdə təbəssüm olur. Nə gözəl, nə xoş bizə. Bəs Everest yolunda ən qorxulu anınız nə idi? Çünki mənə bu hisslər çox maraqlı gəlir və bunları tam olaraq sizdən eşitmək istəyirəm və hiss etmək istəyirəm. Mən bilmirəm sizin həyatınızda necədir, amma bizi dinləyən gənclər olsun, ümumiyyətlə yaşından asılı olmayan insanlara, onlara bax belə bir situasiya vermək istəyirəm ki, bax qorxu anını düşünün, qorxu anını ağlınıza gətirin. Hansı ki elə bir situasiya yaranıbdı ki, bax orada qorxmaq lazım olubdu. Amma fikir verəcəksiniz ki, ən kritik anlarda biz qorxmuruq. Nə üçün? Çünki bizdə həyatda qalma, yaşamla mübarizə belə necə deyim, aktivləşir və bizim o qorxu hissləri bizdən kənara çəkilir. Çünki bizim bütün fikrimiz, bütün diqqətimiz buradan necə sağ çıxa bilərəm, necə sağ-salamat geri dönə bilərəm fokuslandığımız üçün o zaman biz çox da qorxu keçirə bilmirik. Getmədən öncə həyəcan keçirirdim, düşünürdüm, fikirləşirdim, planlaşdırırdım və gələndən sonra da geri dönüb baxanda deyirəm, ilahi, mən hara getmişəm, mən nə etmişəm, mən hansı ağılla ölüm zonasında qalmışam, hansı ağılla Everestdən sonra dünyanın 4-cü hündür zirvəsini planlamışam. Yəni, bu əvvəl və sonra olur. Amma prosesin özündə qorxu anlarından daha çox mübarizə ruhu var idi məndə, mübarizə hissi var idi və o məni zirvəyə aparan bir duyğu idi. Həm də müsahibələrinizdən birində qeyd etmisiniz ki, sizdən sonra Everestə çıxanlar, şəxslər də çox böyük risklər yaşayıblar. Ona görə mən düşünürəm ki, siz risk etməyi sevirsiniz. Əslində mən risk etməyi sevmirəm, amma bu mənim təbiətimdə var. Mən görürəm ki, nə qədər planlasam da ki, yox, bu risklidir, bunu etməyim. Bu dağla əlaqəli deyil. Ümumiyyətlə, belə deyim də, adi normal yaşamda da elə hadisələr var, elə qərarlar var ki, mən görürəm ki, özümdən asılı olmadan riskli qərarlar alıram. Amma deyir ki, risk etməyəndə, yəni hədəfinə, risk etməyən o anın gözəlliyini tam yaşaya bilmir. Risk etməyən daha böyük miqyası, daha geniş, daha böyük hədəflərə gedib çata bilmir. Və mən sevinirəm ki, mənim xarakterimdə, təbiətimdə bu nüans var, amma mən çox da riskli bacım, qardaşım, bütün doğmalarım, bütün sevdiklərim canlanır. İstər-istəməz o risk hissini biraz azaldır, amma görürəm ki, yox, həyat, planlar məni təşviq edir ki, gözə alım və irəli gedim. Tam olaraq ailənizdən danışarkən, bəs ailəniz bunu necə qarşıladı? Ailəm bütün ailələr kimi, hansı ana, ata, həyat yoldaşı, övlad istəyər ki, anası, yoldaşı, övladı riskli yerə getsin. Ən çox bu mövzuda narahat olan mənim anam idi. Getmə ərəfəsində də böyük qızım idi. Çünki onlar çox, qadın olaraq da onlar çox narahatdır. Məsələn, anam çox narahat idi ki, necə olacaq? Anam məndən də daha çox övladlarım üçün narahatdır ki, sən bu uşaqları qoyub necə gedirsən? Onların münasibəti belə idi, amma ümumilikdə biz Everest haqqında həmişə bunu qeyd edirəm. Everest bizim ailəmizin bir üzvü idi sanki. O qədər bu mövzu bizim evimizin içində var idi. Televiziyanı açırdın Everest, radionu açırdın Everest, nə bilim, kitablar Everest, hər şey Everest idi bizim evimizdə və onlar da sanki, belə deyim də, ruhsal olaraq, mənəvi olaraq, psixoloji olaraq artıq bu duruma, belə deyim, müəyyən vaxt çərçivəsində öyrəşmişdilər və gedəndə bir tərəfdən narahat idilərsə, digər tərəfdən mənim üçün çox sevinirdilər ki, nəhayət ki, bu qız arzularının, istəklərinin arxasınca gedir və heç nə, onlar mənə sadəcə olaraq uğur arzuladılar və həqiqətən ailəmin dəstəyini çox hiss elədim. Bu da mənə güc verirdi.
Gözəl. Bəs zirvəyə çatanda ilk düşündüyünüz nə idi, ilk hiss etdiyiniz? Zirvəyə çatanda ilk düşündüyüm, hamı bu şərhi eşidəndə mənə deyir ki, bu necə anadır? Demir övladımı düşündüm. Hətta şərhlərdə rast gəlirəm, həyat yoldaşımı düşündüm, anamı, atamı. Bu necə insandır ki, heç ağlına gəlməyibdi. Bilirsiniz, mən idmançılarımızı indi çox gözəl başa düşürəm. Vətən uğrunda vuruşmuş bizim o geri dönən qazilərimiz, əskərlərimiz, o insanları çox gözəl başa düşürəm ki, onlar hər zaman deyirlər ki, biz orada Azərbaycandan, Azərbaycan bayrağından başqa heç nəyi düşünə bilmirdik. Çünki dünyanın, sən Azərbaycandan çıxırsan və dünyanın o nöqtəsində sən Vəfa Musayeva deyilsən, sən sadəcə olaraq Azərbaycanlısan. Sənin yanında olan, bilmirəm, Ukraynalıdır, Amerikalıdır, nə bilim, digər öcən olaraq da zirvədəyim. Ona görə Everestə təşəkkür edirəm, bayrağımızı qürurla dalğalandırdım. Ancaq onun xoşbəxtliyini yaşadım ki, Azərbaycanı mən zirvəyə qaldırmışam. Bax, İnanın ki, siz danışdıqca özüm duyğulanıram. Çox gözəl hisslərdir, çox fərqli hisslərdir. Çox təşəkkür edirik bir daha sizə. Siz bizim fəxrimizsiniz. Çox sağ olun. Bəs növbəti hədəf hansı zirvədir? Növbəti hədəf buradan da belə bir çıxarış edəcəm ki, bəzi insanlar deyir ki, Vəfa çox planlı adamdır, amma məni çox yaxşı tanıyanlar deyir ki, nə qədər planlı olsa da həyatın öhdəsinə, hər şeyi həyatın öhdəsinə buraxmış insandır. Dağlar ordadır. Dağlar üfüqdədir, dağlar görünür. Amma və lakin dağlar çağırır misalı həmişə mənim qəlbimdədir. Gedişatda hansı dağ məni çağırsa, mən sevə-sevə onun görüşünə gedəcəm. Çünki dağlar mənim üçün sadəcə olaraq belə deyim, necə deyim, daş, soyuq, uzaq, hündür, məhfum deyil. O həm də mənim üçün canlıdır və onun enerjisi var və mən buna çox inanıram, dağların enerjisinə və düşünürəm ki, üfüqdə hansı dağ görünsə və mənə desə ki, Vəfa gəl, mən səni çağırıram, mən sevə-sevə onun görüşünə gedəcəm. Amma təbii ki, düşünürəm, arzuluyuram, planlayıram. Görək hansı olacaq, mənim özüm üçün də çox maraqlıdır. Çağırışı gözləyirik. Bəli, mən çağırışı gözləyirəm. Bizi səbirsizliklə gözləyirik. İnşallah. Bəs asan xidmətdə ən son nə zaman olmusunuz və hansı xidmətdən yararlanmısınız? Asan xidmətdə ən son demək övladımın şəxsiyyət vəsiqəsini dəyişirdik yaxınlarda. O hansısa bir proqrama müraciət edirdi və vaxtı az qalmışdı, yeniləmək lazım idi. Şəxsiyyət vəsiqəsini yenilədik, bəli. Belə. Ən son bu olubdu. Çox xoş. Bəs asan xidmət deyəndə ilk ağla gələn könüllərimiz olur. Bəs onların işləri necə dəyərləndirirsiniz? Onların işləri ümumiyyətlə doğrudan da könüllü olmaq, hər bir yolun başlanğıcı deyərdim və hər bir işin ürəyidir. Mən yenə deyirəm ki, mən könüllü deyəndə və könüllü olaraq bir nəsə layihə görəndə bütün o ödənişli, nə bilim, digər işlərin hamısı öz belə deyim, əhəmiyyətini itirir. Çünki könüllü olmaq qəlbini o işə qoymaq deməkdir. Asanda mənim həmişə gördüyüm könüllülər, onlar da xüsusi seçilmiş, həm bilik olaraq, bacarıq olaraq özünü yetişdirmək adına özünü bu işlərə adamış insanları görürəm və hər zaman onlar köməyə çatırlar. Görürsən ki, mərtəbələrdə dayanırlar, hansısa işi görmək üçün sənə yardımçı olurlar, yol göstərirlər, fikrini soruşurlar. Bu da özünü doğma, rahat və güvənli bir yerdə hiss elətdirir. Ona görə mən onların da əməyinə təşəkkür edirəm və onları çox dəyərləndirirəm və onlar üçün də çox gözəl bir təcrübədir. İnanıram ki, ömürlərinin sonuna qədər bu təcrübə onlarda əvəzsiz bir xatirə kimi yadlarına qalacaq. Düzdür. Bəs siz tələbəlik illərində könüllü olmusunuz? Tələbəlik illərində könüllü olmaq bu qədər də dəbdə deyildi. Hələ qız uşaqları könüllü nədir ümumiyyətlə? Belə könüllü məfhumu bizim üçün yeni idi və bunun üçün belə bir xüsusi mərkəzlər yox idi. Günlərin bir günü hansısa bir restoranda belə bir balaca dəftərçə kimi var idi. İngilis dilində idi. Mən də ingilis dilində təhsil alırdım. O zaman belə dəftər, kitab çox yox idi ingilis dilində. Mən bunu götürdüm ki, sadəcə olaraq ingilis dilindədir. Həm baxım, həm görüm ki, orada nə elanları var. Orada da Azərbaycanda yaşayan xarici vətəndaşların belə deyim də kommunası idi, icması idi və elanları var idi. Elanlarda gördüm ki, Beynəlxalq Qadınlar Cəmiyyəti könüllülər axtarır və onlardan da ingilis dili biliyi tələb olunur ki, onlar uşaq evlərinə gedirlər. Bu zaman onlara tərcümə etməkdə, uşaqlarla işləməkdə və mən dedim ki, bu necə də mənə həm dil baxımından, həm özümü yetişdirmək baxımından, həm də uşaqları sevirəm, könüllü olmağı sevirəm. Onlarla əlaqə saxladım.
heç yadımdan çıxmaz. Bacım da məni dinləyəcək bilirəm və onun üzündə təbəssüm olacaq. Mən onlara yazdım. Onlar mənə ilk görüşü Sumqayıt şəhərində verdilər və bacım dedi ki, bacı, getmə, bu çox qorxulu ola bilər. Axı sən bilmirsən hara gedirsən. Onlar kimdir? Könüllü deyərlər, birdən sənə nəsə olar. Çünki o qədər yayğın deyildi. Mən də deyirdim ki, yox da bu elə bir elandır ki, çox tutarlı. Və o gündən mənim könüllülüyüm başladı. Çox uzun illər mən uşaq mərkəzləri ilə işlədim. Əqli və fiziki cəhətdən qüsurlu uşaqlarla. Sonra mən beynəlxalq könüllü layihələrə getdim. Hətta bina tikintilərə qədər, restavrasiyalara qədər, beynəlxalq düşərgələrdə uşaqlarla işləməyə qədər. Yəni o qədər geniş sahəni əhatə edir ki, mənim könüllü olmağım. Yəni universitet illərindən başladı və mən hardasa deyəndə ki, mən könüllüyəm, hər kəs deyirdi ki, o nədir? Sən pulsuz niyə işləyirsən ki? Pulsuz insan nə üçün işləməlidir? Və bunun mahiyyəti artıq indi əhəmiyyəti bizim cəmiyyətimizdə daha aktualdır və görünür. Bəli, könüllülük bir dəyərdir, necə deyilir. Bəs özünüzü 3 sözlə necə ifadə edərsiniz? 3 sözlə vəfalı, yenilikçi və cəsarətli. Bəli. Və Vəfa xanım, sizin könüllülər və gənclərimizin sosial media vasitəsilə sual ünvanlayıblar. Nə gözəl. Onları sizə səsləndirmək istəyirəm icazənizlə. Maraqlı. İlk sualımız Mahir adlı bir gəncdəndir. Sizin özünüz kimi müəlliminiz olub. Olsaydı nə dəyişərdi? Mənim özüm kimi müəllimim olsaydı nə dəyişərdi? Maraqlı sualdır. Bəli. Maraqlı sualdır. Mənim özüm kimi müəllimim olsaydı, yəqin ki, daha ürəkli olardım. 100%, daha rahat olardım. Daha açıq olardım. Bəlkə daha çox özümə güvənərdim. Çünki müəllim kimi sinifimdə hər zaman düşünmüşəm ki, atmosfer elə olmalıdır ki, burada hər bir uşaq özünü güvəndə hiss eləsin və hər kəs başa düşsün ki, doğrudan da individualdır, hər kəsin sonsuz potensialı var. Sadəcə olaraq onu gerçəkləşdirmək üçün zaman lazımdır. Yəni bax belə bir müəllim olardım. Bəs özünüz indi müəllimliyi davam edirsiniz? Hal-hazırda müəllimliyi mən müxtəlif belə deyim formalarda davam etdirirəm. Təlimçi olaraq, təlimçi müəllim olaraq, spiker olaraq, universitetlərdə ustad dərsləri verərək, xaricdə ən yaxın ölkələrdən belə deyim də təlimlər keçərək beynəlxalq təlimçi müəllim olaraq bu sferadadır. Amma sinif otaqlarına da dərs müşahidələrinə gedirəm. Müəllim qiymətləndirilməsi ilə əlaqəli oluram. Ancaq müəllim kimi sinif otağında Everestdən sonra demək olar ki, deyiləm. Bu da Everestin işləri ilə əlaqəlidir. Amma mən düşünürəm ki, mənim həyatımın sonuna qədər hər nə işlə məşğul oluramsa olum, yenə də onların arasında olacağam. Yeri gəlmişkən oluram, gedirəm. İndi mən məktəblərdə Human Library, yəni canlı insan kitabxanası adındadır. Hansı ki, onlar qəhrəmanları, belə görünən insanları dəvət edirlər və uşaqlar kitab kimi, canlı kitab kimi ünsiyyət qururlar. Və indi bu da mənim uşaqlarla bərabər olmağıma mühit yaradır və bu çox möhtəşəmdir. Onlardan enerji alıram, ilhamlanıram və sevinirəm ki, canlı olaraq bu təcrübələri, indi fərqli bir təcrübəni uşaqlarla bölüşə bilirəm. Çox gözəl. Növbəti sualımız Nuran adlı bir gəncdəndir. Alpinistliyə başlamaq istəyən birinə yardım edəcək hansısa qrup və ya təşkilat var? Azərbaycan Alpinizm Federasiyası var. Orada müxtəlif səhifəsini izləyə bilər. Orada müxtəlif layihələrin elanları verilir və Bakı dırmanma mərkəzi var. Orada da yenə də gedə bilər, məşqlər eləyə bilər. Orada dağçılarla, belə deyim, dırmanan insanlarla tanış ola bilər, əlaqələrini genişləndirə bilər. Bizim müxtəlif Facebook üzrə elanlar olur, dağ çıxışları, dağ yürüyüşləri olur, hikinglər olur, təbiətə yürüyüşlər olur. Bax, oradan başlaya bilərlər və mənim getdiyim məktəblərdən və universitetdən birə-bir mənimlə yazışan tələbələr də var ki, onlar da məsləhət alırlar ki, hardan başlasınlar və nə etsinlər və artıq görüşdüyüm insanlardan biri xarici vətəndaşdır, Azərbaycan dağlarına gedibdi, növbəti hədəfini bərabər hazırlığını keçirir, o Cənubi Amerikaya hazırlaşır. Belə fərdi olsa da müraciət edirlər və mən yenə də bu yolda onlara həm müəllim kimi, həm də koç kimi dəstək oluram. Dediyim məlumatlardan yararlansın, başqa sual olsa da təbii ki, mən sevə
seve-seve cavablandıraram. Təşəkkür edirik. Növbəti sual Təbriz adlı gəncdəndir. Zirvəyə gedən yolda ən böyük mübarizə dağla olur, yoxsa insanın özü ilə? Təbii ki, insanın özü. Dağ öz sakitliyi ilə orada dayanıbdır. Dağ səni sınağa çəkmir, dağın səndən heç bir işi yoxdur. Dağ durub sənə baxır, sən getmisən özünü sınamağa, kim olduğunu görməyə, özünün gücünün, iradənin, səbrinin çatdığı, belə deyim də, nöqtəni təcrübə etməyə getmisən. Ona görə əlbəttə ki, özün. Təşəkkür edirik suallarımızı cavablandırdığınız üçün. Təşəkkür edirəm. Və sizdən son olaraq gənclərə tövsiyənizi eşitmək istəyirəm. Mən son zamanlar bunu tez-tez təkrarlayıram və düşünürəm ki, elə bunun üzərində də dayanmalıyam ki, çox gənclərə, çox insanlara, gənc deməyim də, elə bütün insanlara gedib çatsın. Tövsiyəm bundan ibarət olardı ki, biz həyatda müxtəlif işlərlə məşğul oluruq, təhsil alırıq, hobbilərimiz var, idmanla məşğul oluruq və s. Ancaq bütün bu həm də həyatımız indi çox belə dolu-dolu keçir, məlumat çoxluğundayıq, məlumat çirkliliyindəyik. Hər şey var həyatımızda. Tövsiyəm bu olardı ki, bu qədər səs-küyün və bu qədər məşğuliyyətin içində bir səs var. O hər kəsə gəldiyini düşünürəm. Bu səs o insanın bu həyatda əslinə etməli olduğunun müjdəçisidir və o səsi mütləq şəkildə dinləsinlər, heç vaxt onu qulaq ardına vurmasınlar və onun arxasınca getsinlər. Bax, həmin o mesajın arxasınca gedən insanlar günlərin bir günü bax belə insanların belə deyim qarşısına çıxır və o mesajı daha gözəl formada onlara çatdırır. Ona görə ürəkli olsunlar, qorxmasınlar o səsi eşitməkdən. İnsan öz daxili səsini niyə görə qulaq ardına vurur? Bəzən qorxur, bəzən çəkinir ki, bəlkə bu nəsə yanlış bir siqnaldır, amma o ən təbii və ən gözəl siqnaldır. O siqnalı dinləmələrini tövsiyə edirəm. Beləsində siz dedikdən sonra mən də fərqinə varıram ki, o iç səsinə insanın dinləməsi bəzən tərəddüd doğurur. Ona görə haqlısınız məncə. Bəzən mənə sual verirlər ki, Vəfa, o iç səsi var. Səncə mən ona qulaq asmalıyam? Deyirəm ki, iç səsi var, var. Deyirəm, varsa nəsə var da, demək ki, deyilmi? Yəni o varsa, gəlirsə təbii ki, biz onu dinləməliyik. Bu bizim ən təbii mesajımızdır, yəni müjdəmizdir. Everesti fəth edən Vəfa xanım, sizə bir daha təşəkkür edirik dəvətimizi qəbul etdiyiniz üçün. Yeni nailiyyətlərinizi səbirsizliklə gözləyəcəm. Çox sağ olun. Elə mənim özümə də maraqlıdır bu yolculuq. Minnətdaram dəvətiniz üçün. Bax belə əziz izləyicilər, qonağımız Everestin zirvəsində Azərbaycan bayrağını qaldıran Vəfa Musayeva idi. Daha bir könüllü sən verişinin sonuna gəldik. Hələlik.